Hər kəsə salam dostlar, kanalıma xoş gəldiniz. Bugün sizlərlə AliExpress-dən əziz qeydiyyatdan keçmək və onlayn mağazada alış-veriş haqqında danışacağıq. Mövzuya keçmədən öncə, dəstəyiniz üçün sağ aşağıdakı abunə ol logosuna daxil olub kanalıma abunə ola bilərsiniz. Bildiyiniz kimi AliExpress dünyanın ən populyar onlayn alış-veriş saytıdır və onun daxilində yüzlərlə satıcının pərakəndə satdığı minlərlə məhsul mövcuddur. Yəni özündə müxtəlif satıcı və mağazaları birləşdirən bir platformadır dostlar. Sayt təxmini 200 ölkəyə məhsul göndərir. AliExpress Alibaba şirkətinin bir məhsuludur və Çində qurulub. Alibaba saytı ilə aralarındakı fərq ondan ibarətdir ki, Alibabada məhsul topdan, AliExpress-də isə pərakəndə satılır. Satılan məhsulların ucuz olmağı və ölkəmizə pulsuz çatdırılması baxımından üstünlük verilən saytlardan biridir. Hətta deyərdim ki, ən yaxşısıdır. Saytda ən önəmli faktorlardan biri odur ki, xırda bir şey əldə etsəniz belə, müştəri məmnuniyyəti həmişə ön planda tutulur. Saytın məhsul izləmə və sürətli çatdırılma xidməti mövcuddur. Azərbaycanda tapa bilmədim dediyiniz məhsulları AliExpress-də asanlıqla tapa bilərsiniz. Əgər aşağıda qeyd etdiyim AliExpress-in dəvət linkinə daxil olub qeydiyyatdan keçsəz, 32 manatlıq AliExpress kuponu əldə edə bilər və bu kuponun məhsul sifarişi üçün istifadə edə bilərsiniz. İndi isə gəlin qeydiyyatdan keçək dostlar. Hesab bölməsinə daxil olub, katılı basırıq. Açılan pəncərədə istər e-mailınızla, istərsə də sosial şəbəkələrlə qeydiyyatdan keçə bilərsiniz. Mailımızı yazaq. İkinci xanada isə kodumuzu daxil eləyək. Və hesabımı oluşdur. Dostlar, ikinci mərhələdə isə hesaba daxil olub öz ünvanımızı qeyd etməliyik. My shipping address, yəni mənim ünvanım. Daxil oluruq. İlk xanada ad və soyadımızı qeyd edirik. Misal üçün, Marcel Yılmaz. İkinci xanada isə ölkəni seçirik. Azərbaycan. Üçüncü xana, küçə. Misal üçün, Azadlıq prospekti. 4-cü xanada isə evin, mənzilin nömrəsini yazırıq. Misal üçün, ev 99, mənzil 99. Şəhər seçirik, Bakı. Bölgə, misal üçün, Səbail. Post kodu. Burada siz öz post indeksinizi mütləq qeyd eləməlisiniz. Çünki sizin məhsul gömrüydən keçəndən sonra istədiyiniz post məntəqəsinə çatdırılır. Əgər öz post indeksinizi bilmirsinizsə, post məntəqəsinə yaxınlaşıb soruşuda bilərsiniz. Misal üçün, az, min. Sonuncu xanada isə nömrəmizi mütləq qeyd etməliyik. Post işçisi sizi məhsul artıq post məntəqəsinə daxil olanda çağıra bilsin. Quşu doldurub, save-ə basırıq. Və bununla da biz ünvanımızın anketini doldurmuş olduq. İndi isə keçdik ikinci mərhələyə. Məhsul axtarışı və filtr. AliExpress-də hər hansı bir məhsulu axtarmaq çox asandır. Axtardığınız malın adını axtarış xanasına yazarkən, AliExpress sizə dərhal açar sözləri təklif edəcək. Həmçinin siz kateqoriyalardan istifadə edərək öz məhsulunuzu asanlıqla seçə bilərsiniz. Axtarışı daha da asanlaşdırmaq üçün filtrdən istifadə edə bilərsiniz. Axtarışı bu şərtlərlə uyğun filtrləyə bilərsiniz. Pulsuz çatdırılma, qiymətə görə sıralama, minimum və yaxud maksimum, malın reytinginə görə sıralama və s. Hər kateqoriyanın özünə görə əlavə filtr şərtləri vardır. Məsələn, mobil telefonlar kateqoriyasında axtarış versəz, telefonun ekran ölçüsü, SIM kart sayı, əməliyyat sistemi, əməli yaddaş RAM, prosesor və s. kimi funksiyalarını təyin edə bilərsiniz. İndi isə gəlin növbəti mərhələyə, yəni məhsulu necə əldə etmək olar. Misal üçün, kaşlok, yəni cüzdan. Kişi üçün, men. Gördüyünüz kimi axtarış nəticələri tapıldı və istədiyimiz kaşloku seçib həmin məhsula daxil oluruq.
Açılan pəncərədə kaşluk haqqında məlumat, şəkillər, birinci rəng seçimini edirik. Qəhvəyi və qara rəngi mövcuddur. İkinci bölmədə isə məhsulun sayı. Sayını istədiyiniz qədər artıra bilərsiniz dostlar. Üçüncü bölmədə isə məhsulun təxmini çatdırılma vaxtı və hansı poçt tərəfindən göndərildiyi qeyd olunub. Və burada gördüyünüz kimi 60 günlük alıcı qoruma proqramı, yəni qarantiya. 2 ay qarantiyası var. Əgər ancaq bu məhsulu indi əldə etmək istəyirsinizsə, şimdi al. Yox, əgər əlavələr etmək istəyirsinizsə, məhsulu söhbətə ata bilərsiniz. İndi isə gəlin şimdi ala daxil olaraq ödəmə sisteminə göz ataq. Dostlar, gördüyünüz kimi açılan pəncərədə ünvanımız çıxdı. Dostlar, sifariş ödənişini plastik kartlarla Visa, Mastercard, Maestro və yaxud elektron ödəmə sistemləri ilə Alipay və yaxud Kiwi ilə həyata keçirə bilərsiniz. Bu ödənişlər sayt tərəfindən 24 saat ərzində qəbul olunur. Məqsəd kart və ya hesab sahiblərinin hesablarının təhlükəsizliyini təmin etməkdir. Həmçinin ödənişi WebMoney ödəmə sistemi ilə də həyata keçirə bilərsiniz. AliExpress saytı irili xırdalı bütün sifarişlərə nəzarət edir. Alıcıların və eləcə də satıcıların hüquqlarını qoruyur. Sanki alıcı ilə satıcı arasında etibarlı bir vasitəçi rol oynayır. Odur ki, AliExpress saytında qaydaları bilən alıcı heç vaxt yanılmaz. Saytda dürüst satıcıların olmalı və məhsulların bütün dünyada satışa çıxa bilməsi alış-veriş dünyasında bu saytı əlverişli qılır. İndi isə gəlin məhsulun çatdırılması haqqında danışaq. Malların göndərişini AliExpress yox, satıcı öz həyata keçirir. Odur ki, satıcı müxtəlif qiymətlər və müxtəlif çatdırılma vaxtı təklif eləyə bilər. Pulsuz çatdırılma və özəl çatdırılma kimi xidmətlər mövcuddur. Azərbaycana gələn bağlamalar orta hesabla 15 ilə 50 gün arası çəkir. Məhsulu aldıqdan sonra AliExpress saytında bu haqda bildirişi təsdiqləyirsiniz. Bundan sonra sifarişiniz tamamlanmış olur. Və əgər siz aldığınız məhsul saytda göstərildiyi kimi deyilsə və ya hər hansı bir qüsur varsa, o zaman saytda distrib, yəni kiçik məhkəmə açırsınız və satıcı ilə danışıqlar aparırsınız. Malın dəyişdirilməsi, kompensasiya ödənilməsi və s. Əgər alıcı ilə satıcı razılıq əldə edə bilmirsə, AliExpress məsələyə qarışır. Yəni, bu iş kor-korana deyil. Sifariş və bağlamaya aid dəlillərlə həyata keçirilir. AliExpress alıcının və satıcının hüquqlarını qoruyur. Sifariş zamanı satıcı sizə track kodunu, yəni sifarişin nömrəsini təqdim edir və bu nömrəni siz Azərpoçt saytında birinci xanaya daxil edərək məhsulunuzun harda olduğu haqda məlumat ala bilərsiniz. Məhsulunuz artıq ölkəyə daxil olanda telefonunuza SMS gəlir və siz ünvan bölməsində qeyd etdiyiniz poçt məntəqəsinə yaxınlaşaraq məhsulu əldə edə bilərsiniz. Poçt məntəqəsində aldığınız hər paketə görə 1 manat 60 qəpik, 2 manat 20 qəpik arasında bir məbləğ ödəyirsiniz. Əgər aldığınız məhsul bir neçə ədəddirsə və eyni mağazadandırsa, satıcı onları bir paketə qoyacaq və siz yalnız bir məhsulun pulunu ödəyəcəksiniz. Bugünlük sizlərlə bölüşəcəyim bu qədər idi. Öz sual, fikir və təkliflərinizi rəy bölməsində yazıb mənimlə bölüşə bilərsiniz. Əgər videomu bəyəndinizsə, like etməyi, bu və digər videoların gəlməyini istəyirsinizsə, kanala abunə olmağı unutmayın. Hələlik dostlar.